Xoş gəlmisiz, xeyr dostlar. Axşamınız xeyir. Necisiniz? Əli. Belə müharibə xəbərlərinin fonunda yaxşı olmağa çalışırıq. Müharibə pisdir. Ümid edirəm ki, hər şey Ukrayna xalqı üçün yaxşı bitəcək. Əslində müharibənin yaxşı pisliyini Atatürk çox qəşəng şərh eliyib də. Əgər ölkə bütövlüyünüz və ordakı canınız təhlükə altında deyilsə, Hı. başqa insanların canını almaq müharibə ya da gərəkdilik deyil, cinayətdir. Hı. Ümid edirəm ki, müharibə cinayətləri törədən hər bir şəxs o belahaq məhkəmələr ki var, haqa məhkəməsi deyirlər, orada öz cəzalarını alacaqlar. Bu həm Azərbaycana aidddir, həm də digər ölkələr qarşı cinayət törədənlərə də aiddir. Bu gün Azərbaycan qadını rubrikasında ikinci buraxılışımızdır və bu dəfə buraxılışımız Aura ilə bərabər Azərbaycan qadını buraxılışında Nəzrin xanım bizə gördüyü işdən danışacaq. Nəzər xan salam. Salam, hər vaxtınız xeyir. Necə gedir işlər? A, yaxşıdır. Biz də bu bir neçə xəbərlərin arasında, ümumiyyətlə qlobalda baş verənlərin arasında sağ qalmağa çalışırıq. Mhm. Mm bir tərəfdə başqa insanlar başqa şeydən danışır. Biz insanlara öz biznesini qur, startapını qur deyirik. Bu biraz bir yaxşı keps hazırlamışdılar. Bir tərəfdə müharibə gedir. Proqramçılar deyillər ki, Hı -hı. <laughs> mən kodu yazıram. <laughs> Amma ə, doğrudan da ki, ə, elədir. Ə, i̇ndiki müharibə də onu tələb eləyir, artıq innovasiyanı tələb eləyir, texnologiyanı tələb eləyir. Hı -hı. Ə, ümid edirik ki, yaxşı xəbərlər alarıq. Ümumiyyətlə sakitlik ə, qlobaldan, ə, insanlıqdan sakit bir ə... yer kürəsi, ümumiyyətlə insanların ə, yaşaması üçün yetəcək qədər əraziyə malikdir. Biz bir-birimizdən mehriban Hı -hı. dost və tərəfdaş ola biləcəyimiz halda niyə isə görə bir-birimizi silah çəkirik? Bu aitted həm də bizim qonşularımıza, yəni bizim də Qafqazda mehriban yaşamaq əvəzinə başqa bir variantı seçirlər. Sonra dedilər mənim başıma niyə bomba düşdü? İşiniz nə demə ibarətdir? Biz elə start verirsə veriləşən danışmağa, ə, ilk olaraq elə ondan başlamaq lazımdır. Siz nə iş görürsünüz? Əm, niyə çox sağ olun. <gülüyor> <gülüyor> i̇şimiz ondan ibarətdir ki, qadınlar, işimiz qadınlardır. <laughs> ď, qadınların biznesdə olmasıdır. Amma <laughs> bu danışdığımız adi ənənəvi biznes deyil, innovativ biznesdir. Yəni startaplardır, texnologiyadır, innovasiyanın <laughs> ə, içində olduğu bir <laughs> ə, biznesdir. İstəyirik ki, bu ekosistemdə qadınların sayı, əni ilə kişilər qədər fəaliyyəti, görünməsi, qadınların rolu daha da artsın və ə, qadınların artıq qadınların təsis elədiyi, idarə elədiyi ə, biznesləri biz görək, startapları görək və qlobalda rəqabət apara biləcək startaplar artıq Azərbaycandan çıxsın. Ə e, işimiz bundan ibarətdir və qadınları bu sahədə biz dəstəkləyirik ki, e, mentoring tərəfdən, networking tərəfdən, e, yeri gələndə maliyyə tərəfdən Hı -hı. E, komandalarının formalaşması olsun. Onları inkubasiya, akselerasiya proqramlarına çağırırıq biz. E, və ümumiyyətlə e, işin bir istiqaməti də ondan ibarətdir ki, hələ yeni bir anlayış olduğuna görə icma ilə işləyirik və icmanı bu e, anlayışa öyrətməyə çalışırıq Hı -hı. və artıq e, Yeni bir termin kimi yox, startap, innovasiya yeni bir termin kimi yox. E, belə deyək, hər kəsin gündəlik olaraq istifadə etdiyi bir söz olaraq istifadə olmamasını istəyirik. Belə və e, əlbəttə ki, burada tək qadınlarla, yox, həm ilə qızlarla da işləyirik və qızlarla da işlədiyimizə görə dolayı yolla, yolla onların valideynlərlə də işləmiş oluruq. Hı -hı. E, və belə belə baxanda valideynlər artıq müəyyən kütlə daha bu belə biznesə, qadınların qızlarının oxumağına artıq biz 20 ildəki valideynlərlə danışmırıq əlbəttə ki. İndi valideynlər daha çox çalışırlar ki, qızları da yaxşı yerlərdə təhsil alsınlar. Qızlar artıq idarəçi rollarda olsunlar. Belə Hal-hazırda nələr baş verir? Məsələn, neçə şirkət var? Qurulan şirkətlər varmı? Ya da proqramda iştirak edən şirkətlər? Mhm. <yükürlük> var əslində. Əlbəttə danışırıq biz innovativ bizneslərdən. Bəli. Bu çox azlıq təşkil edir ölkədə ölkədə çox azlıq təşkil eləyir. Var, müəyyən qədər ə, qadınların təşkil elədiklərindən danışım əlbəttə mən. Yəni ə, kişilər tərəfindən təşkil olunan startapları xeyli biz nümunə gətirə bilərik. Qadınların fəaliyyətində isə artıq yavaş-yavaş var. Məsələn, ə, biz danışa bilərik, ə, Azərbaycanlı qadın da İspaniyadadır, Madriddə ə yaşayır. Blincad adlı bir startapın təsisçisidir və hər gün gündəlik startapdan xəbərləri bizə paylaşır ki, bu qədər investisiya aldıq, bu qədər ictimaiyyətə çıxdıq biz. Biz o, o kimi qadınları bizim yerli kütləyə rol model olaraq göstəririk ki, Azərbaycanlı qadındır, Azərbaycanda təhsil alıbdır. Amma görürsüz, düzdür, ekosistem başqa ekosistemdir. İspaniyadadır və Avropadadır və daha belə deyək, startapa meylli kütlə var. Biznes universitet, onlar kolaborativ şəkildə işləyirlər. Amma yəni Azərbaycanla müqayisə eləyirik bunu. Amma startaplar qadının təsis etdiyi, Azərbaycanlıdır və qadın startap təsisçisidir. Belə nümunələr var, xoş nümunələr. Ə indiki Azərbaycandakı startapların çoxusu, qadınların təhsil etdiyi startapların çoxusu inkubasiya mərhələsindədir. Çünki bu yeni-yeni başlanıbdı, onu deyək. Ümumiyyətlə qadınlarla işləmək yeni-yeni başlayıbdı. Bu gender bərabərliyi mövzularına yeni-yeni toxunulur, əsas məsələ. Ə, hətta belə deyim, BMT-nin yeni ə, bir fokus kütləsinin e, fokusundan biri də, BM-nin yeni fokusundan biri də bu Qaraqabğ bölgəsində idarəçi rollarda qadınları görməkdir. Bu artıq Hı -hı. bizim e, hökumətə bunu bir belə deyək, task olaraq qoyulubdur. E, yaxşı haldır. Orda əlbəttə bizneslər qurulacaqdı yenə. Qaraqabğ bölgəsidir, yeni qurulmuş bir məkanıdır. Bizneslər qurulacaq, qadınlar tərəfindən olan bizneslər də qurulacaqdı. Amma niyə o bizneslər Bir salon olsun, bir kitab mağazası olsun, bir restoran olsun. Niyə onlar kafeteriya plana gəlirlər? E, Hı -hı. Niyə onlar? Bəli, e, bir e, o mühitdə bir startap qurulmasın. Düz ekosistem Hı -hı. buna e, o qədər əl vermir. Orda bir e, müddət lazımdır ki, formalaşsın və startap orda başlasın. Orda yaşayan əhali özü startapı qursun. Xatırladaq ki, bizim Azərbaycan qadını rubrikasının sponsoru Aura-dır və Aura qadınları dəstəkləyən və həmişə qadınların yanında olan bir markadır. Aura daima qadınları dəstəkləyən layihələrə sponsorluq etdiyinə görə bizim bu rubrikamıza da sponsor olmağın bu əyani sübutlarından biridir. Son. Sizcə qadınlarımızın ə, ümumiyyətlə mən öz iş təcrübəmə ə, əsasən deyim, ə, 13 ildir ki fərdi sahibkəram və 13 ildə mən işçilərin belə deyək də, mənimlə bərabər işləyən işçilərin çox hissəsi qadın olub. Niyə görə qadın olub? Hı -hı. Çünki qadınlar daha məsuliyyətli olublar. Baxın, yəni, görürsüz. Hə, yəni mən mən bir kişi mənə işləyəndə başa düşmürəm ki, o işə eləyəndə nə bilim 100 dənə bəhanə gətirib, bu gün başım ağrıyır, nə atamla dalaşdım, evdən qaçdım, nə bilim 100 dənə bəhanə gətirir. Qadında isə bu bəhanə demək olar ki, olmur, yəni daha məsuliyyətli olublar və işləmək daha rahatdır. Ə, amma iş barəsində də ki, biraz ailə məsələləri var. Bəzən bir e, məsələn bir neçə yaxşı e, iş istəyən xanımlar olub, hansı ki e, bütün mərhələlərdən keçiblər və artıq mənimlə bərabər çalışmaq ərəfəsində ailələri qoyub. Deyirlər, yox. Lazım deyil. Yəni plazada işə getmək ayıbdır, həqiqətən də elə deyiblər. Yəni xanım mənə cavabını mən yazdım ki, siz nə zaman gəlirsiniz? O yazdı ki, məə quymurlar. Niyə? Dedi, plazada işləmək ayıbdır. Nədən başlamaq lazımdır ki, plazada işləmək ayıb olmasın? <laughs> Yaxşı sualdır. Bir nümunəni gətirəcəm sizə. Mənim bir müəllimim var idi. Ona mən bildirəndə ki, dərslərə qoşulanda, ona mən bildirəndə ki, bəs bizim işimiz fəhmdəkdə bundan ibarətdir. Biz qadınlara dəstək oluruq, nə bilim, qadınlar bunu işi görsünər, o işi görsünlər mənə bildirmişdi ki sən oradan nə qədər maaş alırsansan mən onu sənə verim. Qadınların qadınları yoldan çıxarma, qoy evlərində oturub işlərini görsünlər. Yəni bu bir universitet müəlliminin dediyi bir adətə, diplomu var. Yollar da yol deyil axı. Elə bir ki, məsələn, təsəvvür elə sən bir yol qoymalısan ki, o yoldan çıxsın da axı sizin onsuz da yolunuz yoxdur sizin. Sizin 5 il sonra planı yoxdur bir Yəni yol ancaq mətbəxə və e, vannalı otağına və uşaqlara baxmaq yolu düşünülərsə, bu artıq ibtidai icma quruluşunda ocağı qoru, biz gedirik Bizonovlamağa və Mamontovlamağa təfəkkürüdür. Artıq e, qadın işləməlidir, çünki bir şeyi düşünmək lazımdır ki, e, sabah sən olmaya bilərsən və bu adam keçinməlidir. Hansı bir sənəti olmalıdır? Bucür lap belə kobud desə deseydi. Və Dəzəra sir ki, innovativ texnologiyalar sizə dünyanın istənilən yerindən onu idarə etməyə və Hı -hı. Ə, əl çatanlıq edir. Sizin işinizin çətin tərəfi nədir? Ə, i̇lkin ilk çətin tərəf ondan ibarətdir ki, bir icma ilə işləmək. İcma ilə işləmək də oradan ən ə, çətin olanıdır, valideynləri inandırmaq ki, bu Hı -hı. Ə, qızını qızınız həkim olsa belə o biznes qura bilər. Yəni o öz startapını qura bilər. Biz ən qədər startap deyə bilərik ki, bunlar ə, bunun tibbi startapdır. Mm -hmm. Yəni startap bir applicationdır, software-dən mən danışıram. Application də və ə, müəyyən konsultasiyalar, müəyyən xidmətlər artıq ə, texnoloji yollarla ə, xəstələrə çatdırılır. Müştəriyə evdə biznes dili ilə desəm, müştəri müştəriyə çatdırılır. Bir hüquqşünas olsun, okey, sizin qızınız hüquqşünas olsun, o yenə də biznesin sahibi ola bilər. Və düşünün ki, o, o biznesləri quran şəxslər daha belə deyək, ə, həmin bizneslər daha uğurlu olur. Ə, nəyə görə? Çünki artıq bu ə, biznesin sahibinin, həmin biznesin ə, daha detallı, daha dərindən bilən, həmin mövzun daha dərindən bilən təsisçiyə sahibdir. Həm də maaş və hissə məsələsi girirdi ortaya. Biz Hı -hı. Ə, maaş və hissəni çox qarışdırırdıx, xüsusilə Azərbaycan biznes ekosistemində hissə məsələsi varsa, yəni sənin işlədiyin şirkətə sənin şəriki olmağın, o da ancaq kişilər üçündü. Çünki ə e, biz gedib deyəndə ki mən sənin şirkətinə bir dəyər verirəm, şirkətin bir hissəsini də mənə verməlisən. Osa baxacaq ki mənə maşını verirəm. Hı -hı. Və nəticə itibari ilə e, qadınlar da pensiya yaşına çatanda, pensiyaya çıxanda onlar dövlətdən aldıkları, elə öz dilimizlə desək, quru maaşa baxırlar, quru pensiyaya Hı -hı. baxırlar. Quru pensiyaya alan da e, teatra gedə bilmir, kinoteatra gedə bilmir, keyfiyyətli ə kontent əldə edə bilmir. Hı. Nəticə itibari ilə ə, qızı ki gəlir nəvəsini yanına qoyur, o nəvəsini ancaq pürey ilə kotlet verib, televizoru açır və ə, öz ərini öldürmüş ya da qayınanasını öldürmüş xanımın verlişinə baxır. Yəni bunlar o qədər bir-birinə parallel olaraq bağlıdır ki, o uşağa əlindən asıl olan və hər şey gedir o zəncirvari formada. Hı. Bu zənciri Çox güman ki biz bir yerindən qırmalıyıq da. Siz nə düşünürsüz? Biz ə, yəni 5 yaşında bağçaya gedən uşaqlardanmı başlamalıyıq bunu, yoxsa universitetə daxil olanlardanmı? Yəni harda başlayaq biz deməyək ki, baxın, səhv gedirsiniz, bu belə yox, belə olmalıdı. <laughs> Aura Azərbaycan qadınlarını daim ilhamlandırmağa və motivasiyəltməyə çalışır. Bir rubrikaları da var. Mhm. On Aura Azərbaycan səhifəsinə də göz ata bilərsiz, rubrika ilə bağlı, orada da maraqlı məzmunlar -da, var. Rubrikada kanalda da var bəzi olanlar. Bəli, bəli. İndi linki də yerləşdirirəm, yeri gəlmişkən ora göz ata bilərsiz. Məs qadınlara bir motivasiya olaraq Bu, ə bu paylaşımlar edirlər, bu kontentləri hazırlayırlar və həmçinin onun əlavədəki 8 mart qadınlar, vəlaq qadınlar günü gəlir qarşıdan və Aura-nın qadınlara bir sürprizi olacaq. Bu da onlara bir spoiler olsun. <laughs> yəni gözünüz Aura axtarsın. Bilirsiniz, məsələ ondan ibarətdir ki, burada ə qadın təhsikli, kişi təhsikli. Məsələ o deyil və hatta ana ata məsələ o deyil. Məsələ savadlı insan deməkdir. Və əgər bir Qadın da bir insandırsa, deməli o da savad almalıdır və ə, müəyyən işin qulpundan qadın da tutmalıdır. Eyniylə maliyyə, ailəyə büdcə gətirilməsində qadın da həmin paya sahib olmalıdır. Ailə dəstəyə, ailəyə verilən dəstəkdə. Və ə, burada başlanğıc nöqtə əlbəttə uşaq yaşlarından. Hər bir ə, nə isə öyrətmək istəyirsə, nə isə dəyişmək istəyirsə, dəyişmək istəyirsə, ən aşağıdan başlamalıyıq. Ə, xaricdə yaxşı nümunələr var. Ə, Bu biznesdir ümumiyyətlə olduğun nəsə qurmaq, yaratmaqdır. Onu bağçadan başlayırlar. Hı -hı. E, müəyyən texnologiya artıq sistem e, biliklərini bağçadan başlayıb öyrədirlər. E, Və ümumiyyətlə uşaq özü də valideynindən, atadan, anadan, müəllimindən nəyi görürsə, onu da götürür. Kimin rol modeli olaraq görürsə, onun xüsusiyyətlərini də özünə götürür və özü böyüyəndə həmin fərd şəxsiyyət olaraq formalaşır. Əgər o gözünə açır daha çox müəllim görürsə, əlbəttə də deyir ki, mən böyüyəndə müəllim olmaq istəyirəm. Mən qız uşağı ilə söhbət gedir, qız uşağı ilə danışıram. Böyüyəndə deyir ki, mən müəllim olmaq istəyirəm. Amma gözünün önündə Milyonluq startapa sahib bir qadın görsə, əlbəttə onun üçün daha bir motivasiya olar. Türkiyədə Trendyol, hər gün hər birimizin gündəlik alış-veriş elədiyi bir platforma. Trendyolun qurucusu qadındı. Demet Mutlu və böyük bir o o qədər böyük bir ə, platformanın sahibidir. Hər gün yenilənir, hər gün texnologiya olaraq yeni funksiyalar əlavə olunur ə, bu platformaya. Gündə investisiya alır, Alibaba investisiya elədi. Bu, bu xoş xəbərləri əgər biz ə, həmin yaş qrupuna, aşağı yaş qrupuna çatdırsaq ki, bu doğrudur, yəni normaldır. Ə, i̇nsanlar artıq dünyada bunu reallaşdırırlar. Bu ə, belə deyək, qeyri-adi bir şey deyil. Qadının bir startap başçılığı eləməyi bu qeyri-adi bir şey deyil. Bu normaldır və sən bundan daha rahat, daha flexible ıı, bir mühitdə işləyəcəksən. Startap elədir, startap daha sənə daha çox rahatlıq qatır. O demək deyil ki, sən ıı, daha ağır yükə əl əlinin altına alırsan, amma bunun nəticələri daha yaxşıdır. Nəticələri odur ki, insanların ıı, gündəlik olaraq üzləşdiyin problemlərə sən innovativ həll yolları tapırsan. İmpakti çoxdur bunun ən azından. Sənə geri dönüş nəticəsi də daha çox maliyyədir, daha çox bilik, savad, daha çox networking və ə, həyatda insanların ümumiyyətlə bir amalı olur, daha yaxşı yerlərdə olmaq kimi də, belədir. Sən belə də böyük bir şirkətin ə, maliyyə departamentinin məsələn hedi olursanssa, bu sən üçün artıq biri ə, bir işə başlamamışdan qaba bunu bir özünə hədəf olaraq qoyur. Amma bir düşünülmür ki, mən niyə öz şirkətimi qurub bunu daha ə, həmin o işçiləri ilə ə, belə deyək, deyir ki, artıq mənim kənarımda mənim işçilərim olacaqdı. Onu artıq sən öz biznesində tətbiq elə bu işçilər anlayışını. Hı -hı. Onu öz biznesində tətbiq elə, əgər elə bir amal varsa. Bizim insanlar ə, ümumiyyətlə Azərbaycanda gəlin ondan danışaq. biznes anlayışı var. Hər birimiz, məsələn, deyək, bu safetqanı biz almışıqsa, fikirləşirik ki, bunun üstünə 5 manat qoyub mən bunu satım. Yəni bu bizdə artıq bu biznes anlaşı var. Amma ə, o anlaşış yoxdur ki, artıq bunu ə, strukturlu, daha bir ə, disiplinli şəkildə bir nəyinsə üstünə ə, komandanı formalaşdırıb kimlər nəsə ə, Bir də bir məsələni deyim. Bizdə ə, bir problem də odur ki, mühitdə bu ekosistemdəki problem odur ki, ə, biz kimnə nə səs soruşmaqdan utanırıq. Beynimizdə bir ideya var, ə, sata bilirik, amma bunu necə daha strukturlu bir biznesə gətirə bilərik? Bundan biz özümüz utanırıq. Kimlərdən isə ə, soruşub öyrənməyə utanırıq. LinkedIn-dən danışaq. Hər gün e, kimlərsə artıq LinkedIn artıq Azərbaycan e, mühiti üçün, insanlar üçün e, bir e, ikinci bir platforma olubdu da, de, belə deyə Facebook-dan Hı. sonra artıq iş mühiti belə e, iş mühitində Instagram-dan söz açmıram mən. İş mühitində artıq approach. Biz e, approachlar artıq LinkedIn üzərindən gedir. Bizə utanılır ki, mən bunu bilmirəm. Bunun e, necə məsələn hüququ tərəfində startap qurmuşam. Bunu necə mən hüququ tərəfdən e, lanc eləyə bilərəm? Qeydiyyatdan keçirə bilərəm? Növbəti prosedurlar necə olacaqdı? Bunu eləyəcək bir şəxs var. Amma ondan bir soruşmağa utanırıq. Bir mentor var. Halbuki həmin şəxslər də açıqdılar öyrətməyə, deməyə. E, i̇lk öncə ümumiyyətlə biznes qurmaq üçün e, qadın, kişi fərqi yoxdur. Biznes qurmaq üçün biz özümüzdəki bu stereotipləri yoxa çıxarmalıyıq. Öyrənməyə açıq olmalıyıq ilk öncə. Yəni bu belə deyək, bir qurd olmalıyıq ki, yeni məlumatı mütləq ki, götürək. Çünki hər gün trendlər dəyişir. Hər gün mütləq ki, yeni bizim qurduğumuz biznesə eyni şəkildə başqa bir biznes qurulur. Deməli biz daha çox məlumatlı olmalıyıq ki, ona yeni funksiyaları əlavə edək və daha belə də qlobalda oynayacaq, Azərbaycanda oynayacaq, rəqabət apara biləcək bir e, dayanıqlı biznes halına gətirək. E, necə müraciət edə bilər xanımlar sizə? Yəni tutaq ki, bir xanım bu dəqiqə bizi izləyən, evində oturub öz otağına çəkilib, bir ideyası var. Atası ilə və ya anası ilə bölüşə bilmir. Aha. Və nədir? Əslində onlar müraciət edəcəklər. 100% deyəcəklər. Yəni. <gülüyor> çox <gülüyor> az, az halda evindən dəstək görürdü. Həyat yoldaşına desə ki, mən iş qurmaq istəyirəm, innovasiya və həyat yoldaşı deyəcək, sən hələ kartofu soyu sonra bax arxa məsələyə. Qeyri-ciddi yanaşacaqlar. Necə müraciət eləməli idi? İlk öncə bizim kimi qurumlar, bizim kimi öyrətməyə açıq olan insanlar da onlar biraz reachable olmalıdırlar. Əlçatan, əlçatan <laughs> Əl olmadılar. Yəni ə, Artıq elə bir mühitdə yaşayırıq ki, fiziki olaraq gedib kimdən isə öyrənməkdən yox, onlayn platformalar üzərindəyik biz. Yəni əgər bir insan öyrətməyə açıqdırsa və yaxud da bir şirkət, bizim kimi deyək ki, bir şirkət öyrətməyə açıqdırsa, deməli daha əl çatan olmalıdır. Və bütün platformalarda daha belə deyək, bir mesaj qutusuna nəsə bir şey gəldisə, ona daha tez sualına, daha tez cavab verməlidir. Mən tərəfdən əgər baxırıqsa, Mən çalışıram ki, ə, kimsə belə deyək, approch eləsinə. Siz mənə... necə tapa bilərlər? Yəni sizin təşkilatı necə tapa bilərlər? Necə əlaqə? O bizim əsas məsəl məsələmiz odur ki, bu vərlikdə biz bölüşək onlarla. Yəni danışdıq, iş qurun, iş qurun, qurun baxuru, hara qoyum da, necə göndərəm? An necə hə. göndərəm? Və gəlsələr nə baş verəcək? Hə. Aha. Ə, ümumiyyətlə ilk öncə onu deyim, əlavə eləyə bilərsiniz bizim linkləri də, sosial media bütün platformalarda varıq eee YouTube-a qədər çalışırıq ki, müəyyən bir e, kütləni nəsə bir informativ nəsə el etdiksə onu paylaşaq videolarının. E, Instagram, Facebook, LinkedIn, nömrələrimiz, emailımız, saytımız. E, i̇nsanlar e, sadəcə bizim istəyimiz odur ki, öz peynlərini belə deyək, e, o ağrı olan, o problem olan nöqtələrini bizə bildirsinlər başvuruub. Kim və biz onları bizdə olan əlaqəli proqramlara daxil edirik proqramlar uşaqlar üçün indi hal-hazırda keçiririk. Bu Her Improvement adlı uzunmüddətli bir proqramdır. E, 25 nəfər qız uşaq seçilibdi. Bunlar 11-17 yaş arası qız uşaqlarıdır. E, i̇lkin olaraq onlara ilkin 1 e, günlük bir e, giriş verildi. Valideynləri ilə onların görüşə olundu ki, göstərmək çünki bu sahə potensiallıdır və sizin uşaqlarınız necə deyirlər e, Yaxşı bir yerdədir, təhlükəsiz bir yerdədir. Əl. Və sonrasında o uşaqları öz ixtisaslarına uyğun şəkildə, maraq dairələrinə uyğun şəkildə ixtisaslaşdıracaq. Bir texnolog, ə, texnologiya tərəfdən, bir biznes tərəfdən və onlara uyğun şəkildə təlimlərə salacaq. İndi hal-hazırda başlayacaqdı bizdə martın 1-də. Martın 1-də onlarla həmin o biş 25 nəfərlə məən yumşaq bacarıqlardır. Mm -hmm. Hans kimiütlək ki, onlara lazımdır. Sonrasında isə biznesin bütün ə, istiqamətləri üzrə biznes bilikləri və texnoloji biliklər və sonra onları bir inkubasiyaya salacaq göz komandalarını formalaşdırsınır və prototiplərini hazırlasınır. Əlbəttə bunlar uşaqdır. Bunlar hal-hazırda startapı qura biləcək ə, vəziyyətdə değillər nə baxımından, leqal baxımından. Mm -hmm. Amma ən azından bunlar universitetə gələndə yaş udlarından fərqlənəcəklər yaşıtları hələ başqa başqa şeylərdən danışanda, bunlar artıq startapdan danışacaqlar və startap təcrübələri olduğundan danışacaqlar. Uşaqlar üçün qeyd elədim, uşaqlar üçün belə proqramlar var. Qadınlar üçün eyni ilə 5 həftəlik bir proqram var. Bu çox intensiv bir proqramdır Nə və bootcamp, bootcamp-dır. Female Founder Bootcamp adlandırıb biz onları. Keçən il 11 xarici və bir azərbaycanlı həm nəzərərbaycanlıdır hüquqi məsələlərə görə azərbaycanlı seçmişlik biz. Olduqları ölkələrdə ən ə, yaxşı ekspertlər idi, ən təcrübəli ekspertlər idi və ə, olduğu sahələrdə, üzr istəyirəm, olduğu sahələr üzrə ekspertlərdir. Onları dəvət eləmişdik və seçilmiş mövzular üzrə o 5 həftə ərzində iştirakçılara təlim, sonra onların workshop elə bil ki, həm təlim keçirlər, həm də ki ə, onlara verilən tasklar üzərindən həmin tapşırığı öyrəndiklərini öz startapları üzərində tətbiq edirlər və necə ə, qadın təsisçi ola bilərlər ə, o öyrədilir. Çox bir də onu vurğulayım. Ümumiyyətlə bu ə, qadın təsisçiliyi, qadın women in tech, women economy, women health bu kimi mövzular ə, #lər çoxdur və əks cinslərdən bəzən biz reaksiya alırıq ki, niyə qadın, yəni nəyə görə qadın burada Hı -hı. olmalıdır? Nəyə görə ə, siz deyirsiniz ki, bacarmırsa, deməli ə, o onun işi deyil. Adətən belə reaksiyalar olur. Ə, amma bu ə, başa düşülməlidir ki, qadın olduğunu və ona görə vurğulayırıq ki, artıq ə, deməli burada bir ə, balans pozğunluğu var və o balans pozğunluğuna qarşı tərəfdə kişi olduğunu vurğuluyur da. I. Ən yaxşı ə, söz birləşmələri kişilər üçündür. Mərdlik, qız kimi olma, futbolu qız kimi oynamama. Kim Ona bax qız kimi futbol oynayır, kişi ol. Qızın döyməyən dizin döyəyər. Hər şeyi eliyir. Sonra da deyir ki, niyə woman? Nisa o qızın döyməyən məsələsini MMA döyüşçüsü qadınlara də deyirisən. Qalırsan içəri. Turan sənin də qızın var. Sənin bu indi artıq 5 yaşı Hı. var da. Bu 5 illik e, səyahət necə oldu? E, Nələri e, oxudun məsələn? Belə yadında qalan 2-3 kitab var, bizlə bölüşsən. Şey e, hə. Deməli, e, belə bir kitab var idi, rus dilində idi. Bu kitab əcnəbi də amma rus dilinə çevrilmiş kitabdır. Şahzadə qızları necə böyütmək lazımdır? E, çünki qız uşaqlar həmişə də ki, prinsessa, yəni şahzadə yəni falan, o film şeylən eləyir və Yanış Korçakın ə, uşaq tərbiyəsi ilə bağlı bir iki kitabı var. Linklərini aşağıda atarıq. O kitabları oxudum. Ə, oğlumdan fərqli olaraq ə, qızımda daha çox özüm bilər, ata kimi hiss eləməyə başladım. Oğulda biraz şeydə ofçu böyütməsən, də atırsan şey ki. <laughs> <laughs> Cängəlliyəki böyürdü. <ordu. gülüyor> Bizim amma qızda ə, biraz daha fərqlidir. Biraz daha yumşaq olursan, biraz daha kövrək olursan amma ə, seçimlərində sərbəstlik var. Yəni ə, ata mən rəsm çəkmək istəyirəm, çək. Ata mən flanş şey eləmək istəyirəm, elə. Hı. Yəni bu bütün şeylərin qoy dadına baxsın. Sonra Robert Kiyosaki-dən öyrəndiyim bir üsul var. O deyir ki, uşaqlarınızı pul, investisiya və maliyanın idarə edilməsinə tanış eləmək istəyirsənsə, icazə ver manopoliya oynasın. Hə, piyod. Hə, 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 bu manopoliya masa oyununu almışam. Oğlum əvvəl uşaq vaxtı oynayırdı, indi isə daha 9-cu sinifdə oxuyur. Falan, indi daha başqa bir şeylə, zehniyyətlə oynamağa başlayacaq. Daha çox mən müşahidə etdiyim odur ki, qızın işi yaradıcılığıdır. Reks gimnastika, rəssamlıq, bax belə bir şeylərə marağı var. Yəni sabahları böyüyüb desə ki, mən rəssam olmaq istəyirəm və ya mən aktrisa olmaq istəyirəm, mən ona mane olan deyiləm. Yekun da onun <coughs> öz həyatıdır. <coughs> mən öz arzularımı ona tətbiq edə bilmərəm. Mən özümün reallaşdıra bilmədiyim arzunu mütləq oğlum eləsə, mütləq qızım eləsin, yanaşmıram. Bu onun arzusudur, bu onun istəyidir. O arzu və istəyin arxasında özü getməlidir. Mən sadəcə ona bələdətə istiqamət verə bilərəm, lazım olan yerdə müdafiə edə bilərəm, kömək eləyə bilərəm, arxada qorxma, burdayam deyə bilərəm. Amma heç bir halda düşünmürəm ki, ə, ailə üzvlərimizə, məsələn, mənim həyat yoldaşımda fərdi sahibkardır. Səma o da müəyyən bir iş qurur, bir iş görür vergisini verir. vergisini verir və s. və heç bir halda yoxsan bunu elə məfalan şeylərlə məşğul olma demirəm, çünki hər insanın öz həyatı var. biz bizimlə bərabər yaşayan insanları həyatı cəhənnəmə çevirməli deyilik. öz kaprizlərimiz, ego'muz və özgüvənsizliyimizə görə. o insanlar ki, o çalışırlar ki, qadınları bir vakumda saxlasınlar, onlar özgüvənsiz insanlardır. Yəni özünə güvənmir ki, onu elə edir. Dayan. O özünə güvənmir ki, qarşıdakına güvənmir ki, mən bunu boş buraxsam, bu, mütləq əxlaqsızlıq eləyəcək. O mütləq qaçıb gedəcək. O, bu şey, yəni bu elə deyil də. Yəni bu deməli sən özünə güvənmirsən. Deməli sənin yanından gedirlərsə, deməli nəyisə düzələməmisən də gedirlər. Nəsə səndə səfər. Biz çox təəssüf ki, ə, tarixən qadınlara qarşı haqsızlıq eləmişik və hətta bunu atalar misalımıza da, xalq misallarımıza da gətirmişik. Ə, bəzən qeyri-ixtiyari olaraq ə, filmlərdə, tamaşalarda, hətta aparıcıların nitqində belə baxırsan ki, ə, vurğulanma, məsələn, xəbər yazırlar. Öz işimdən dəlar yazırlar. Qadın sürücü qəza etdi. Dostum, yəni sürücü qəza edib də. Bunun qadını və kişinin olmasından, cinsinin olmasından nə fərqi var? Respublika Dövlət Yol Polisi İdarəsi mətbuat xidməti qadın sürücülərə müraciət adlı bir müraciət eləyir və müraciətdə konkret seksist yanaşma edir ha. Ya. Yəni nəm diktaban geyinirsiz, nəm kosmetika edirsiniz, tıxac yaradırsınız. Qeyri-ixtiyari olar şeydir, suyurun sözlərlən aslı gedib filan şey edirsiniz. Dostum bunu kişiler de de. Yani bunu sürücü elirir. Yani bu... Diktaban taban da hafif <laughs> <olmalı. gülüyor> <laughs> yani sürücü. Bunu sürücü edir de. Bu insanların bir sen cinse ayırmak gibi. sen bu cins o bir seneye gösterir. Sen kadın sürücü bunu edirsen demektir. Yani kaydaları hmm. pozursan demeli kadınsan. Kaydaları e, pozmursansa kişidir. Kadınlar lengdir. Ama bir Ə misal var da, ə, bizim müəllimimiz var Aqil Rəhimov. Onun daha çox tələbələri qadın sürücülərdir. Ə, avtomobil idarə etmək üçün onun yanına gəlirlər. O öz 30 illik təhtasında deyir ki, qardaş, 30 ildə mən görmüşəm ki, qadınlar daha məsuliyyətlidir, daha ehtiyatlıdır və daha yaxşı sürürlər. İndi hardasa kimsə hardasa qayda pozursa, bu pinliklə ona tabe ola bilmə şeyi tətbiq edilməməlidir. Məncə bu ə uşaqlıqdan başlama başlamazdan əlavə analar birinci başa düşməlidir. Çünki atalar biraz oxucu xarakterində olduğuna görə uşaqlarla vaxtı analar keçirir. Bəzən insanlar öz qadınlarına nəsə bir münasibət göstərəndə, qadınlar bilməz filan. Mən ona səhv avtomatik sual yaranır ki, sən anan haqqında da belə düşünürsən ki, sənin anan ə bunu bacarması filan, yəni səni dünyaya gətirən bir qadındır da. Səni hər halda bir kişidən dünyaya gəlməmisən. Qadın səni dünyaya gətirir. Səni o böyüdüb, o sənə tərbiyə verib. Deməli, yaxşı insansansansa bu sənin şeyindir. ə əməyindir. Pisdirsə, adətən bizdə belələr ki, uşaq pis olanda həyat yoldaşları qızlara deyir ki, o qadınlara deyirlər ki, oxuşublar, oxuşub siz tərəfə. Yaxşıdırsa biz tərəfə oxşur, qənza qadın tərəfə oxşur. Biraz alçatmağa doğru gedir çıxır da. Məncə bu analardan başlamalı deyilmi? Yəni artıq o qızları böyüdən, o övladları böyüdən, o kişiləri böyüdən analar ki, bax ə, belə etmə. Siz analardan başlamaq lazımdır. Ə, əslində burada bu ə, bu hissədə də müəyyən bir ə, gender balansının pozulması var. Hı. Yəni biz nəyə görə analardan başlamalıyıq? Elə ata da valideyndir və ə, uşağın böyüməsində hər iki valideynin üzərinə bir məsuliyyət düşür. Ana daha çox vaxt keçirir, ona görə deyirdim. Yəni gender ayırmaq istəmirdim. Ata vaxtı o qədər də vaxt. Ata məsələn bir sözünüzü kəsirəm, belə bir şey olur. Elə ailələr var Azərbaycanda. Ata evə gələndə ana neynir, uşaqları salır başqələri. Atanız gəlib yorgundur, ki, yorgundu, məni olmuyor. Abin yorgundu, qoy vaxt keçirir israyət eləsində. Yəni o o da yeməyi, yıxangərlini yeyir, oturur televizorun qarşısında və ordacaq yuxuya gedir. Yəni uşaqlardan soruşmur. Necədir uşaqla? Yaxşıdır. Şey yəni uşaqlar da xoşbəxtdir, bu da xoşbəxtdir, ana da xoşbəxtdir. Ona gördüm ki, atalarca o çox zaman vaxt keçirtmirlər. Yəni deyə bilərlər ki, biz işləyirik, pul qazanırıq, çörəyə gətiririk, ona görə vaxt olmur və s. amma ə, gedən ömürdəndir. Hə, buyurun. Aha, elə deyirsiz, bu onu vurğuluyursunuz. Ana daha çox vaxt keçirir. Ananın daha çox vaxt keçirməsi də ondan asılıdır Hı -hı. ki, ana deməli işləmir ki, daha çox Bəl. uşaqla ə, bərabər olur. Ana əgər uşaq sahibi olanda öz işindən ayrılır, analıq məzənniyyətinə gedir və uşağını böyüdür. Amma biz bir neçə belə ölkələr də misal göstərə bilərik ki, bu ölkələrdə artıq atalığ məzənniyyəti məzuniyy də var. Bizə də, də var qan verməcilikdə. Və artıq bəli, bəli, yeni-yeni bunun əlavə olunubdur. Artıq atalar da istədikləri vaxtda uşağın böyütməsində belə deyim, öz fəil iş fəaliyyətləri dövründə uşağın böyüməsində məzuniyyətə çıxıb eyniylə ana ilə paralel şəkildə bir məsuliyyət üzərlərinə götürməlidilər. Götürmədilər və bu halda hər ikisinin üzərinə məsuliyyət düşür uşağın böyüməsində, xarakterinin formalaşmasında, ixtisas seçimində, rəftarında, bunların hər birində hər iki valideyn doğrudan da eyni dərəcədə yük daşıyır və uşaq da hər ikisindən də götürür, mən belə başa düşürəm. Sizə də gəlmir ki, ümumiyyətlə ə, indi mən tarixçi olduğuma görə Sovet İttifaqını o qədər də sevmirəm. Müəyyən xırda para ə yaxşı işlərindən savayı, yəni hamının oxu, oxuması, elektrikləşmə və sairənin savayı. Sovet İttifaqını sevmirəm. Bu Sovet İttifaqından gəlir. Çünki bizdə potensial olaraq ailədə uşağa ona görə iş, iş e, planlıyırlar və oxumağını, işini planlayırlar Hı -hı. ki, bu getsin, dövlətdə işləsin, hazır maşın alsın, Bəli. otursun, qalsın orada ömrünün axına qədər. Bunu alsın çünki dövlətdən alınan maaş və ya təqaüd 100 faiz zəmanət idi. Dayanaxlı zəmanəti olsun də 5 manat, artmasın, amma sabit 5 manat olsun. Amma biznes istəsən bu 5 manatı o matda elə bilərsən, amma 0 manatda elə bilərsən. Yəni risklər çoxdur. Bu ondan mı qaynaqlanır, yoxsa konfort zonasını tərk etməməyi hələ ki insanlar ona meylli değillər. Siz nə fikirləşirsiniz? Ə 70 illik bir şey var da, dövlət iqtisadiyyatı deyilən bir təcrübə var. Yəni bu təcrübə çox şey deyir. İnsanlarda artıq oturmuş bir xarakter var ki, bu xarakterinən elə biri də bu insan öz konfort zonundan çıxmamaq. Mən gündəlik 9-dan 6-ya işə gedirəmsə Hətta orada 9-dan 6-ya tam olaraq mən işləmirəmsə, o Hı. günün, o müddətin sadəcə 2 saatını mən produktiv məhsuldar şəkildə Hı. keçirəmsə, bu mənim üçün OK idi. Ayın sonunda az da işləsəm, son, ə, çox da işləsəm eyni Hı -hı. maaş alacam. Amma bu təfəkkür artıq formalaşmalıdır, çünki ə, mühit bunu tələb eləyir. Bu təfəkkür formalaşmalıdır ki, biznes mühiti yaransın. Biznes mühiti iqtisadiyyatın ümumiylə inkişafına daha yaxşı şərait yaradır. Ə, i̇nsanın özünün daha produktiv olmağına və ə, artıq kapitalizmdə və kapitalizmə uyğun olaraq da daha çox ə, işləyən, daha çox çalışan, daha çox da qazanmalıdır. Artıq o mühit getdi. Sosializmdən biz çıxdıq. SSR-dən biz artıq ayrılmışıq. Bizim artıq ə, misal olaraq da baxanda biz Avropaya, Kanadaya, Amerikaya, Sinqapura inkişaf etmiş ölkələrə biz baxmalıyıq ki, onlarda mühit necədir. Onlar ə, 5 saatlıq işləsələr, ancaq tam full fokus olurlar həmin işə. Və ə, biznesdə də olsa, başqa belə deyək, ə, öz ənənəvi biznesdə olsa, startapda olsa, ona daha çox fokuslanırlar və onun daha produktiv şəkildə ə, iqtisadiyyatın inkişafına təkan verə biləcək, daha yaxşı inkişaf elətdirə biləcək şəkildə ə, onunla məşğul olurlar və ə, bu tək ə, ölkənin belə də inkişafı üçün yox da şəxsin öz, özünün fərdin inkişafı üçündə və eyniylə ondan sonraki gələn nəsillərin ətrafında təsir elədiyi mühitin də inkişafına gətirib çıxarır. Niyə məsələn biz deyirik ki, bir nəsildən ə, uğurlu bir adam çıxanda, o, ə, onun ətrafında olan ömür uşaqları, daha uşaqları, onun nəvə nəticə də ona bənziyərək ondan müəyyən qədər motivasiya stimul alaraqdan Ə onlar da müəyyən bu sahə ilə daha uğurlu şəkildə olurlar. Nəsilli bir uğurlu fərd növbəti nəsil, növbəti nəslin də uğurlu olmasına gətirib çıxarır. Eyniylə də dövlətin özündə də dilədi. Bizim uğurlu bir biznesin qurulması artıq digər bir bizneslərə rəqib olsun və ya hətta olmasın, digər bizneslərə bir şərait yaradır ki, onlar daha çox çalışsınlar və daha bir rəqabətçi mühit formalaşsın. Tam başa düşünürəm. Niyə dahi də biz ə, sırf nümunə olub motivasiya olması üçün də ə, işlədiyimiz o dövrün qadın-qadın personajlarını da çəkməliyik. Məsələn Cəlməddin Quzadan həyat yoldaşı Nuru Paşa gələndə ə, onlar üçün hərbi paltarlar tikir. Ümumiyyətlə Cəlməddin Quzadə çox böyük dəstək verir. Yəni ə, elə ə, Zərdavinin, Zərdavinin, yoldaşı... Zərdavinin həyat yoldaşı da həmçinin. Yəni o bir ilk nömrəsini öz uşaqlarla bərabər nömrəliyi bir-bir abunə qəzetə abunə olanların ünvanlarına çatdırırlarmış və burada xanım iştirak edir. Biz ümumiyyətlə bu cür tarixi personajların və tarixi obrazların misalında biz göstərə bilərik ki, kişi ilə qadın bərabər addımlayırlar. Yəni ə hətta belə bir əsər də var idi. Kişi oxatır, qadıns arxadan istiqaməti göstərir və həmçinin deyirlər ki, kişi başdsa, boyun qadın boyundur, o hara çevrilirsə, başda o tərəfə çiyə bilər. Yəni bu bir-birindən ayrılmaz bir şeydir. Heç kim heç kimdən üstün deyil, heç kim heç kimdən ağıllı deyil və genetik olaraq kişilərin ağıllı olması sübut edilməyib. Fiziki gücə gələndəsə, indi yəni, yenə təkrir edirəm, bu nisbi anlayışdır. Məsələn, ə, müharibə ilə başladığı söhbətimizi ən yaxşı snayperlər, qadın snayperlər hesab olunurlar. Yəni daha dəqiqi qadınlar vururlar. Zaitsev və Səfətəməmsəm, Zaitsev kişidir, bir dənə qadın snayper var idi. Var, ə, film də var, hə, hə. Hı. Qadın snayper hansı ki, ə, Almanlar ə, faşist Almaniyasının əskər və zabitlərinin qorxulu kabusuna çevrilmişdi. Yəni Azərbaycanda da, eee, bununla bağlı Həmsövet dövründə, həm ondan öncəki dövrdə, yəni tarixi personalar var ki, onlar motivasiya ola bilərlər. Eee, bir yerdə bir məsələni soruşmaq istərdim sizə. Müraciət edən qadınların neçə faizi bütün o şeyləri təlimləri və bacarıqları aldıqdan sonra bu işin ardınca gedir? getməyənləri siz geri qaytarmaq üçün nələr edirsiniz? A bu işin bu tərəfindən də danışsaz maraqlı olardı çünki bilirəm bizim izləyicilərimizin arasında qadınlar çoxduldular. Və onlar da yəqin ki nə selmək istəyirlər həyatlarında amma biz o suallara cavab verməklə ümid edirəm ki onlara bir kömək etmiş oluruq. Necə olur məsələn? Onun neçə faizi gedir? Problemlər nədir? Siz onları necə geri qaytara bilirsizmi? Ümidlə onu deyim ki ə... Bir insan startap biznes qurmaq istəyirsə, mütləq ki daha yetkin yetkin olmalıdır. Biz adətən onların müraciətlərinə baxanda da baxırıq ki, onlar nə qədər belə deyək, hazırdılar, digər sahələrdən öz məsələn olduğu o qədər yaxşı misallar var ən uğurlu startaplardan universitetə atıb öz startapından məşğul olubdu, öz biznesinə məşğul olubdu. Yəni söhbət universitet açmaqdan biz bunu ə, bir ə, belə deyim, məsləhətçi olaraq görmürük əlbəttə ki, bu Azərbaycan üçün ə, olan bir məsələ deyil, amma ə, nə qədər onlar olduqları işi atmağa hazırdılar və biz öz bizneslərindən yapışıb. Məsələn deyək, gəlib bir proqramı keçdilər. O proqramdan sonra hələ də onlar geri qayıdıb öz e, dövlət sektorundadılar və yaxud da hansısa bir sektorda e, hansısa bir özəl şirkətdə e, bir vəzifədədılar. Yenə də qayıdıb o işi görəcəklərmi, yoxsa bu e, startaplara inanıb bunu davam elətdirəcəklər? Bu təəssüflər olsun ki, çox da e, özün e, belə deyək, startapından yapışıb davam edən o qədər də çox e, qadının biz misal göstərə bilmirik. Ümumiyyətlə ə mühit hələ ona ə, uyğun deyil, qadın, kişi. Hı -hı. Ə, çünki bir işə başlamalı üçün ilk öncə ona inanmaq lazımdır və bu inam çox əhəmilidir ki, sən özün birinci inanmalısan ki, sonram investorları da inana, inandırasan və ə, müştərini inandırasan, sənin xidmətindən istifadə etməyə böy böyümək üçün mütləq ki bu inam lazımdır. E, və biz onları soruşduq, onlara necə geri qaytarırıq. Bəziləri var ki, e, bildirirlər, mən e, hətta analıq e, həmin vaxtlarda ana olan var idi. Bizim məzuniyyət günündə e, həmin qadın artıq ana olmuşdu və Hı -hı. bizim məzuniyyət e, gününə qatıla bilməmişdi. O bildirmişdi ki, mütləq ki uşağın e, uşağının ilkin Ə, yaşları artıq keçsin, ona ehtiyacı olmağı biraz azalsın, mütləq artıq startapın dalına gedəcək. Və biz ə, bu tip olan qadınlara, bu tip düşünən qadınlara ə, harda dayanıbsa ə, Yarı da yarımçıq qalıbsa öyrəndiyi, mütləq ki onun arxasını tamamlamağa dəstək göstəririk. Bəzələri olur, yax, belə nümunələr də var, var ki, bəzələri olur, gəlir proqramdan keçir, amma Kokoladan bir Hı -hı iş müsahibəsindən keçib ə, qəbul alır, ora gedir. Yəni bu əlbəttə yaxşı nümunə deyil. Ə, gedir sevmədiyi işlə məşğul olur. Gedib sevmədiyi işlə məşğul olur, bəli. Amma fikrində tutur ki, mən mütləq bir gün startapla məşğul olacağam. Heç vaxt olmayacaq. Əlbəttə olmayacaqdır. Çünki bu əlbəttə... mən mən bir gün bunu eləyəcəm və yaxşı pul yığım sonra eləyəcəm. An. Heç vaxt startap olmayacaq, çünki startapı ya eləyirsən, işi ya qorursan. Yox da qurmursan. Qutardı getdi. Burada falan vaxtı eləyərəm, nə falan bu hərbi xidmətə gedib gələrəm, eləyərəm. Bunu mən bəhanə kimi başa düşürəm də. Yəni get hərbi xidmətə durub startap qurasa deyəsə qod yadı. Hmm. Amma oturmusan ofisin içindənsə ki mən eləyəcəm bunu. Eləyəcəm yox. Sən artıq birinci işi görməlisən. Tutaq ki, vəyni və almalısan, müraciət və eləməlisən. Nə bilim, baxım görüm bir xəritəsini çəkməlisən. Xəritəsini çəkməlisən, AISO bir Udemy-dən bir kurs almalısan, görüm bunu necə eləyəcəm vəsaitə vəsaitə. Amma mən onu Uşaq böyüsün sonra eləyəcəm. Yəni uşaq yatanda yaz da kodu. Və hətta bir dənə də bir şey var, bilirsiniz nədir? E, hətta pulsuz biz bunu Hı -hı. Tə, göstəririk bu xidməti bəzən. Bəzi xidmətlər var ki, o, o, tamamilə open olur. Hı -hı. Çünki birinci o kütlə formalaşmalıdır ki, sonra biz onlardan pul tələb eləyə vəsait. Hətta onda belə müraciətlər olmur. İnsanlar sanki birdə pussuz olan şeylərin çox da Gəlirin yaxşı bilmirlər. olduğuna, yaxşı olduğuna inanmırlar və baş vurmurlar. Bir məsələ budur. Amma bəzi yaxşı nümunələr də varıdır ki inkubasiya mərhələsindədirlər, öz ə, prototiplərini hazırlayırlar artıq. Ə, və gərgin olaraqdan, hətta bizim altı bazarımız da startap elədir ki, onun altı bazarı yoxdur. Ə, baxmayaraq ki, onları hə, o müddətdə işlədilər, bizdən daimi olaraq soruşurlar. Bunun bu hissəsi, burası necə olacaq və hətta yönləndirdiyimiz mentorlardan daimi olaraq onları mm -hmm. necə deyirlər, bəzdirlər. Çünki bu şəkildə olmalıdır. Əgər istəyiriksə ki, ə, nəticəni əldə eləyək, öyrəndiyimiz şəxsi ə, ə, bezdirməlik. Sözünün əsl mənasında bezdirməlik o, istədiyimiz fikri, ideyanı, ə, biliyi əldə ediyənə qədər, məhsulu istədiyimiz formaya çatdırana qədər mütləq ki öyrənməyə davam etdirməlidir. Həm də in, bir indi bir çoxları indi ailəli ailəli olanda gərək ə, həyat yoldaşları onu başa düşsün və ona dəstək versin. Hə, Məsələn, də də, də də hə, də də də. hə, olar mı uşaqla sən vaxt keçirdəsən, mən gedim o işi məhəlləleyim. Yəni ə, kişinin o uşaqla vaxt keçirtmə məsələsi var. Bəsən o deyir mənim vaxtım yoxdur. İndi ola bilsin anasının yanında. Bir, bir çoxların dayəsi olmur. Yəni bu dayı olmağı da bir borcu da deyil axı. Hər dənə qərib oluram. Uşağı yeməyə verməyi bacarmayan, uşağını geyindirməyi bacarmayan, uşağı ilə parkda oynatmağı bacarmayan. Parka gedirik, biz parkda çox Hı. zaman keçiririk. Ata dayanır qırağda siqaret çəkir, Hı. anası uşağı ilə parkda oynayır. Yəni Və uşağa belə parkda görmüşəm ki, sənəfə ata belə dayanıb şey, uşak da o tərəfdə də. da deyirsə, "Oyna, oyna." Yani bu da burada ne oynuyor? Ne oynasın ha? Bırakmışsan parkın ortasına. Yani bir oyna o ne oynasın? Uşaklarla oyna. Yani o şeyi ıı, ıı, hərəkətliliyi belə desək də networking uşaqlar arasında oyuna, ay nə qəşəng qızdır, gə gedə yona danışsınlar, bir onu bir şey eləsin. O yoxdur, yox. Məsələn fikir verir parkda uşaqlarla gəzənlərə. Hamı başa-başa. Mən ona artıq ad qoymuşam, başa-aşağı sürücülər. Maşın sürülür, hamı başaşağı sürür. Düzürsən. Həmiə o nə axtarsan orada. Ya telefonu qoyur dizinin üstünə, TikTok-a filana baxır, ya gözü başqa yerdədir. Yola baxmır da. Eyni şey başaşağı adamlardadır. Hamı parkın içində belədir, uşaq orada Allah bilir nə edir, yəni uşağı yəni, oradan götürə apar, xəbəri olmayacaq. Bax bir də <laughs> ayıracaq, "A mənim uşağım anə." Bir də belə e, iqtisadi cəhətdən fəal qadınlar, e, onlar artıq hüquqlarını bilirlər, müəyyən qədər e, maliyyə azadlıqları var və bəzən kişilər ondan qorxurlar ki, e, bir növ buna itirməkmi deyək? E, Yenə də baş... özünə inamın olmaması. Bəli, bəli, bəli. Bu evdə pulu mən gətirirəm. Əlbəttə şey var. Çörəyi mən gətirirəm, Ama mən ya, qazanıram. Yəni də olmasın ki, yəni parallel şəkildə eyni dərəcədə sənin əziyyət çəkdiyin kimi, qadının da həmin qədər hmm. əziyyət çəkib ailəni birlikdə dolandırmaqda. Yəni bu ə, niyə bu qədər sərt qarşılanılır? Bu niyə qeyri-adi bir şeymiş kimi qəbul edilir? Hmm. Ümumiyyətlə ə, hətta bəzi ölkələr var ki, bu ölkələrdə qadın olmağın özü belə çətindir. Hmm. Hər 18 saatda bir qadın ölədir fondrası. Hər Hı -hı. 18 saatda bir qadın ölür. Yəni onlara baxanda demirəm ki, biz e, onlarla müqayisə eləmirik əlbəttə. Daha yaxşı ölkələrlə müqayisə etmək lazımdır ki, daha yaxşı nəticələr əldə edək. Amma belə situasiyalar da qlobalda baş verir. Bizdə də qadın ölümləri var və e, çox təəssüf ki, e, cəmiyyət olaraq buna biganəyik. Qadınlara qarşı cinayətdə, e, nə bilim, boşanıb, boşandığı həyat yoldaşının gedi qətliləyən adamlar var. Niyə də? Yəni sən boşanmısan. Oke, okay, sən getdin həbsə, o da getdi qəbr evinə də. Yəni uşaqları da düşmür. Çünki bir ego su var. Bir empatiya duyğusu yoxdur axı özünü qoyun başkasının yerinə. Bax bu uşaqlar necə böyəcək 15 il ərzində? Kim baxacaq? Və bunlar da elə bilirsiz elə gəlir savadsızlığa, savadsızlıqdan. Ümidlə Savadlı şəxslərin heç birində ailədə bu tip ə, öldürmə, döymə, ə, şiddət, bu kimi hallar məndə başa düşürəm ki, savatlı dediyimiz çoxsuz... oxuyub yazmağı bacarmaq yoxda oxuduğunu başa Dur, düşmək. Yox, əlbəttə, əlbəttə. Həm e, oxumağı, həm yazmağı bacarır, yəni, amma oxuduğunu başa düşməkdən söhbət. Ümumiyyətlə oxuyurmu ümumiyyətlə? Nə oxuyur? Biz veriliş anında rol modeldən danışdıq və ə elə də o televizya verilişində qaynanasını öldürən şəxs və ə, ondan danışırdı. Televiziya verilişlərinin birində ə, köməyə gəlmiş, ə, kömək istəməyə gəlmiş ə, insanların ə, iki ayrı-ayrı adamların, desə bunlar evli də olublar və s. bunların arasında bir sevgi münasibətinin olması ilə bağlı uzun bir ə, tərbiyəvi və ə, axlaqi, axlaqi monoloqlardan ibarət verilişlər gedirdi və ə, insanı hisslərinə görə itdam edirdilər və onu ümumi olaraq tamaşaçıların ə, ixtiyarına çıxartmışdılar ki, bəs bu xanım başqa bir kişini sevib, nəbəli fona yazıb, o da baş aşağı durub belə, kişi ardı ağlayır, bu birisi burada ağlayır və bunların hamısı Ümmi Respublika televizion kanalında respubliyə canlı yayımlanır. Nəticədə Oğlan 22 yaşı var. Təbii ki, o televiziyada görsənirsə, o persona sabah öz-özünə gedəndə o məsxərəyə qoyulacaq. O məsxərəyə qoyulanda onun bir qeyrət damarı tutacaq. Və gedəcək həyat yoldaşının üstünə ki, "Bəs sən əxlaqsızsan." İnsana hislərinə görə ittiham eləmək olmaz. Ola bilərsən ki, bir hisləri var. Siz bunu televiziyada müzakirə etməli deyilsiniz, odama getməlidir. Sivil qaydada məhkəməyə boşanmalıdılar və həyatlarını qurmalydılar. Qıtardı getdi və bu televiziyada mövzu olmamalıdır. Bax, televiziyada mövzu bizim danışdığımız olmalıdır. Kütləvi informasiya vasitələri, televizor dediniz. Burada əsas rol oynayan elə onlardır. E, i̇nsanlar daha çox məlumatı hardan əldə eləyir? Təbii ki, burdan. Məktəbdən e, məlumat Aldığımız kimi, o artıq bir dərsdir, artıq öz yerində və eyni zamanda işlədiyimiz yerdə müəyyən məlumatlar əldə edirik bu öz yerində, amma kütləvi informasiya vasitələri burada əsas rol oynayırlar ki, ə, düzgün anlayışı çatdırmağa, xüsusilə də o kütləyə ki, o yaş kütləsi ə, ə, hansı ki, SSR-nin vaxtında doğulublar, onlar artıq müəyyən uşaq böyüdüllər və s. Hı -hı. və ə, onların o fikirlərinin dəyişməsində televizya kanallarının Və bir də rəqəmsaldan da daha çox vacibdir ya TV. İndi hmm. e, mən artıq bir 12-13 ildir marketinqlə qucaq-qucağı olan bir adam kimi deyim. E, məhsulu eyni büdcə ilə, eyni mesajla və ya hətta indi Facebook bizə icazə verir ki, yüzdərlə fərqli mesajla e, reklam eləyək. Siz bu məhsulu reklam ediyiniz rəqəmsalda, onu TV-yə çıxarıb e, reklam etdiyiniz zaman təsiri tamam fərqli olur. Bütün araşdırmalarda onu deyir ki, rəqəmsal ə, tv-dən mhm Okanbayır görənin sözü ilə desək, konvensional şeylər də mediyadan qidalandıqca, Hı -hı. çünki bizim rəqəmsalla danışdığımız mövzu nədir? TV-də danışılan mövzular. Orda göstərilənlər burada. Burada Bur biz burada on məsələn 10-a qədər o qırılmayacaq. Həmişə güclü qalacaq. Və e, indi də belə bir şey var da, TV-ni tənqid edəndə Həmşə qayd edib deyirlər ki, niyə tənqid edirsiniz? Siz o heç baxanmı var? Var. Hmm, var. Var, var. Yəni bu gün onu biz burada müzakirə ediriksə, deməli baxan var. Bəli. Hə. Yəni insanların, eee, duyğu sümürüsü deyirlər də, o zəif nöqtəli insanlar bir, eee, belə bir kitab var, biz niyə görə pisli sevirik? A, insan psixoloqi olaraq yaxşı şeyləri o qədər də görmür. Yəni bir insana 4 yaxşılıq elə bir pisli yoxsa ənuncu pisli yadında saxlayacaq. 4 yaxşılığı unutdur gedir. Bu insan xisləti də çox təəssüf ki. Heyvan deyəsə bu yoxdur. Heyvan həmişə yaxşı şeyləri yaddında saxlayır və sadiq qalır. Və bütün bu pis şeyləri göstərməklə insanlardan bir emosional bir şey yaradılar, hisslər yaradılar. Beyində bir hormonal dəyişikliklər baş verir və nəticədə o boynu bükük aparıcının ittihamları qarşısında oturan aparıcı qadın Elə özü kimi boynu bükük uşaqlar böyüdür oğlanlı qızlı. Ümidin azalır ölkəyə. Bir sən bizim bir ümid e, sandığımız var, depomuz var da. Sən baxırsan, ora və fikirləşsən ki, mən bu insanlara mı innovativ tətbiq hazırlayıram. <laughs> mən bu insanlara mı sağlam kontent, məzmun hazırlayıram. Hmm. Axı əfərət e, e, həkim çıxarddılar indi bizim Eh məşhur müəllimimiz həkim çıxır. Həkimdir bu? Qayıdır. Deyir ki, e, təkamül yoxdur ya da insanlar necə boşanmalıdır? E, i̇zah edə bilərlər də. İşindən başqa hər şeydən danışılır. Axı TV-də göstərə biləcəyin, o qədər güclü kanaldan göstərə biləcəyin və bu xalqa, bu millətə ümid olacaq çox personaj da var ölkədə. Əlbəttə var. Bizdə bəli, onu deyirsiz. Elə bir məsələ də odur ki, startapların çoxsu qaçıb, gedib silkin vadisində öz startaplarını davam elətdirirlər. Beyinlər çıxır artıq ölkədən. Yəni bir də insanlar olsa belə, deyək ki, yerli bazarda qlobal startaplardan yerli bazarda olanlar var. Biz çatdırılma şirkətləri də olsun, taksilər də Bunlar ə, artıq müəyyən bir ə, rola sahibdirlər, amma bunlardan məlumatsız olan şəxslər var və hələ də məlumatsız olan şəxslər var və onlar bildirirlər ki, belə bir şey olsaydı yaxşı olardı. Ah, deyin bax bunu de göstərin televizorda ki, belə bir ə, belə deyək, proqram var, application var və siz bunu yükləməklə bu problemi həll edə bilərsiniz daha asan yolla gedib növbət ə, tutmaqla və yax da ə, filan şeydə gedib ə, ayaqla gedib almaqla yox bu şəkildə həll edə bilərsiz. Mən softverdən danışım yenə. Var. Çünki bizdə o ə, mühit hələ ki ə, yoxdur Hı -hı. ki, biz ə, nəsə quraşdıraq, ə, formalaşdıraq, hardware hazırlayaq. Amma yaxşı texnologiyaya biliklərinin sahib olan şəxslər vardır ki, ə, qlobaldakı texnologiya mərkəzlərinə qaçırlar. Hı. Berlinə gedirlər, UK-də, bu Kanada da, Silikon, Silikon Vadisində, bunlar artıq niyə ölkədən getsinlər? Onlar öz beyin məhsullarını burada tətbiq eləsinlər və ümumiyyətlə bilirsiz, bu düşüncəni dəyişmək, təfəkkürün yenidən formalaşması bu uzun sürən bir prosesdir, amma müsbətə doğru da gedir. Müsbətə doğru da gedir. Artıq televizya kanalları da müəyyən qədər startap sözünü dillərinə gətirirlər. Dövlət qurumları artıq startap sözünü dillərinə gətirirlər və ə, öz problemlərində innovativ ə, yol kimi, belə deyək, problemlərini həll yolu kimi bu innovasiyaya fokuslanırlar. Ə, müsbət dəyişikliklər gedir. Baxaq. Ə, sadəcə izləmək qalır bizdən. Bölgələrdə vəziyyət də yerdədir bölgələrdəki vəziyyət əlbəttə Bakı ə, ilə müqayisə olunacaq səviyyədə deyil. Biz hələ Bakıdakı bu problemlərdən danışırıq, amma bölgədə insanlar hələ də qızlarını universitetə qoyub qoymamaqla bağlı düşünürlər. <coughs> gəlirlər, ə, təlimlər keçiririk, həmin təlimlərdə gəlirlər. Valideyn ata deyir ki, olarım məndə oturun burada, baxım sizdən danışırsınız. Artıq güvən yoxdur ki, bu ola bilər, e, nələrə səfokuslanıla bilər, da e, səf yol e, qızını səf yola e, yönləndirilmə ola bilər. E, artıq başa düşəndə, özü biz də danışlanda mentorlarımız artıq danışanda daha sadə dil, dillə, regiondakı mühitin, insanların başa düşəcəyi e, dillə izah eləyirlər və çıxanda başqa e, cür çıxırlar. Və sonra gedə çayxanda oturur oradakı ki, Əhməd kişiyə ona başqa şey deyəndə başqa şey deyəndə artıq beynin deşə yox sən orada edəndə deyilə danışdılar. Mən bilirəm. Yəni sən sən orada olmasan gör başqa şey danışdırardı. Amma sən qız va düzgün istiqamət ver, həyatı doğru başa sal, o özü doğru yolu tapacaq. 18 ildə orada pis yaxşı filtri yarada bilməmisən. Bundan sonra desən ki 10 dəqiqə bu ora. Sətan istəyir. Təşəkkür edirəm gəldiyinizə görə. Ümid edirəm ki bizim bu bütün danışıqlarımız o xanımlar ki, hal-hazırda bizi izləyirlər və ya podkast olaraq dinləyirlər, onlar üçün bir işıqdır və biz linkləri yerləşdiririk, hansı ki, orada müraciət edə bilərlər, necə edə bilərlər və ümid edirəm ki, qadınlar evlərdən çıxacaqlar ə çünki son vaxt deyim keçən ifəd dövlət orqanının filan tədbiri ilə bağlı bir paylaşım idi. 30-a yaxın əməkdaş dayanıblar belə şəkil çəkdirilər. Bizim qurumun nə necə idi filandır. Arada 2 nəfər qadın var. Və nə baxırsan ki, sənin işin orada elə oturub kompüterin enteri basmaqdır, Excel-də nəyəsə eləməkdir də. Yəni görüb-görüb fantastik bir iş görmürsən, güzəlməyəm yəni, verilmiş dövlət qulluğunda. Nizamnaməsi olan bir iş görürsən. Orada da 2 nəfər qadın var idi. Yəni və hamı da eyni paltarda oldu. Onda görə, o qadınlar ümumiyyətlə orada içib-i bitmişdilər. Yəni sən bir ötəri baxsansan heç qadını da görməyəcəksən orada. Yəni ümid edirəm ki, qadın idarəçilərin sayı çox olacaq və ə, ümumiyyətlə mən belə düşünürəm ki, əslində qadın dövlət başçıları daha çox olsaydı dünyada müharibələr olmazdı. Yəni Təşəkkür edirəm gəldiyinizə görə. Çox sağ olun. Mən çox sağ olun deyirəm. Ə, belə keyfiyyətli kontent hazırladığınıza görə və ə, ümid eləyirəm ki, səsinizi lap rayonlarınla belə deyək, ən dağda yaşayan ə, şəxslərə belə çatdıra bilərsiniz. Ə, və bizim üçün də bu bizim kimi platformalar üçün, şirkətlər üçün də, şəxslər üçün də bir ə, yoldur ki, səsimiz daha çox ə, auditoriyaya çatır sizə də fəaliyyətinizə uğurlar arzu edirəm. Yaxşı ki geldiniz. Çox sağ olun. Çox təşəkkür sağ olun. edirik. Sağ olun. Sonda isə bu məzmunun nəhsəyə gəlməsində dəstəkçimiz olan Aura-ya təşəkkür edirik. Aura sadəcə kağız deyil. Bəli, təşəkkürlər Aura və bizim növbəti məzmunlarımızda da Azərbaycan qadını rubrikasında olacaq qadın qəhrəmanlarımız, qadınların da bu cəmiyyətdə az rol oynamadığının bir ə göstəricisi olsun və Aura da bizə burada dəstək verdiyinə görə təşəkkür edirik. Təşəkkürlər.